Gedəcəm yatmağa gecə 2 işləyib, yatmadan dedim bir şey söyleyeyim, önemli bir şey. Birini bağışlamağınız, onunla təkrardan eyni yolda yürüyəcəyiniz, onunla yaşayacağınız, onunla bir araya gələcəyiniz anlamına gəlməz. Bax, bunu qarışdırmayın. Genəldə bunu qarışdırırlar. Deyir, hə, bağışladım, qarşı tərəf dedir ki, hə də bağışladı təkrardan, ya da bağışladımsa gərək onunla eyni, yenə birlikdə nə bilim yaşamalıyam. Mən məsələn insanları həyatımda yəni mənim nifrət elədiyim insan yoxdur bu həyatda. Çox məni üzən insanları bağışlamışam, amma artıq həyatımda yoxdular və heç bir zamanda olmayacaqlar. Ha, yenə üzbəüz gəldiyimdə salam verib keçirəm. Əlimdən gəlirsə bir şey, Allah qorusun, gözümün önündə bir şey olsa, əlimdən gəlincə kömək eləyəcəm. O başqa bir şeydir. Yəni bunu səhv salmayın, sizi manipulə etməsinlər. Deyir ki, bağışlayırsan təkrardan. Nə bilim, səni Allah qorusun evlilikdə deyək də, indi ya da şeylər, xanımlar nəsə yazır mənə falan, şiddət görür, deyirlər bağışlayır. Bağışla, içində bağışla, amma o düzəlməyəcək. O düzəlməyəcək. Mən də qızımın atasını bağışlamışam, çoxdan bağışlamışam, o özü də bilir. Buradan da onlara selam olsun, çılgın çocuklar. Nəysə. Amma o mənim üçün sadəcə normal bir insandır. Yəni sadəcə yaşadıqlar, mənə yaşatdığı acılarla yaşamıram. Özüm üçün, balam üçün bağışlamışam onu. Yoxsa bağışlamışam deyə, hə, yenə də eyni. Xeyr, elə bir şey yoxdur. Allah qorusun, Allah uzaq eləsin. Elə şeylər də sizin başınızı qarışdırmasınlar. İnsanları bağışlayın özünüzə görə. Sənə dostun, arkadaşın, rəfiqən xəyanət elədi, sənə pislik elədi. En misal, mən də bunu yaşamışam illər əvvəl. Buradan ona da selam olsun. Səni də öpürəm. Çılğın çocuq. Hələ də sevirəm, salamlaşıram. Amma o özü də bilir ki, artıq illərdir. Xıp, salam, sağ ol. Bağışlamışam. Sevirəm də. Amma yoxdur. Əgər bir insan sizi üzməkdə özünə o cəsarəti görürsə, bunu düşünün. Sən önəmlisənsə, sən də bir ata-ananın uşağısan, sən də yəni Allah səni dünyaya icazə verib gəlibsən. Mən zibil qabıdan çıxmamışam ki. Yerdən kartoşka deyiləm ki. Mən də bir ata-ananın uşağıyam, mən də bir özəl insanam. Sən məni üzmək özündə cəsarət bulursansa, mən də səndən uzaqlaşmaqda özümdə cəsarət haqqım vardır. Öpdüm. Bye bye, goodbye. Mən gedirəm yatmağa. Səhər tezdən yenə dərsim var. Bu arada dəhşət külək əsir, dəhşət. Bakına sel aparıb. Allah yardımcımız olsun. Sevirəm sizi.